Salam dostlar, Yasma ərazisində bir il olmuş, yerləşmiş, mətbəxdən sən yaxınlaşmışım. Ev sahibi baxın. Bu cür suyu istifadə edən kimi, su esen kimi, sıçlı suyunu nəticədə geri verməlidir problemi. Bax, sağ olsun qardaşlar, bizdən əvvəl. Belə neti buradan tökmə olmaz. Bərbad vəziyyətə qoyub. Yok buradan belə boşalttım, burada gözümüzü belə, sonra vıcgırdı. Esra. Buradan olmaz. Eğer ne teşhisat ki malzeme Yok da döşenirse ben o asavadım aşağıdan. satıyor. O asavadım satıyor. Neçə ustalar gəlib bura? Bir tane usta geldi. Aha. O nerede oldu? Usnoyla. He. Saldı oraya. Nəticə əldə olmadı. O şimdi yok açıldı, suzat gitti. Aha. Sonra paltar yuan maşını koştum. Ay, sağ ol. Paltar yuvanda o riski bıraktı. Rapor verir, bəli. Verdi dala evi bastı su. İnşallah biz aparatımızın köməyi təmizləyib, bataryanla qoşub təhvil verəcəyik. İnşallah sağ olsun. Bu arada siz də tutulmuş borulara əziyyət çəkirsə, səhifələrimizdə nömrə var, bizim əlaqə saxlayın. Da artıq o kisat tərkibli maddələr, Rusnoy tostların da vaxtı gedir. Şimdi bir problem yaransa, yani sizin nömrəni yönəldəcəm ona. Yəni. Təşəkkür. Bir də sizin qulluğunuzda yox. Bəli. Təxmin 2 dəqiqə çəkdi bizim bu işi Təxmini yekunlaşdırmamıza. 5-6 dəqiqə olar. Axını da bərpa etdik, geriyə vermə söhbəti də ola bilməz. İşte aşağıdan bir zəhmət etsə qeyd alasın aşağıdan. Yok kardeş. Söhbəti. Neçə dəqiqə? 3-5 dəqiqə ərzində. Texnologiya sözün dedi də. Gözlər. Allah. Bugün qrafiyatı bir iki dəqiqə gelim, işimiz keyfiyyətli olsun. Maşallah.